Hə, Nigar. Qızdırma var, nəfəs ala bilmirəm. Öz kürək. Deyəsən, koronavirusa yoxmuşam. Yox, nə qayıtma. Yoluxduma bilsələr 14 gün karantin, dost-tanış da heç birisi görüşməyəcək. Xəstə kim baxacaqlar? Hiss elətdirmədən işimə davam edəcəm. İsti çay içərim, düzələr. Sağ olun, Nəşib. Müayinə olundum, təəssüf ki, testimin cavabı pozitiv çıxdı. Müalicə alacağım. Mən də müayinə olundum. Cavab pozitiv çıxdı. Müalicə alıram. Amma ailə üzvlərimə görə narahatam. Koronavirusa yoluxmaq qəbahət deyil. Yoluxduğunu bilib gizlətmək və başqalarını yoluxdurmaq isə həm qəbahətdir, həm də cinayət məsuliyyəti yaradır.